Axs polisi rayonu ərazisində külli miqdarda silah-sursat daşıyarlayıb. Digər növbət materiallarımız isə Abşeronda saxta milli əskinası çap edənlər və Nərmanov rayonunda masajla yanaşı müştərilərə intim xidmət də təklif edənlərlə bağlıdır. Axs rayonunda külli miqdarda silah-sursat tapılıb. Belə ki, polis şöbəsinə axşam saatlarında daxil olan anonim zəng əsasında şöbənin əməliyyat istintak qrupu Axs rayon Gürsulu kəndi ərazisində yerləşən Bəttərə adlanan körpünün altından axan çayın içərisindən iri idman çantasından bir ədəd AKM tipli avtomat silah, bir ədəd TOS 8 markalı qoşa lüləli tüfəng, bir ədəd alışqansız əl qumbarası, 570 ədəd iri çaplı plemiyyat gülləsi, 567 ədəd 7,62 mm, 51 ədəd isə 5,45 mm çaplı avtomat gülləsi aşkar edilərək götürülür. Oradan idman çantasında xeyli miqdarda silah sursat, bir ədəd avtomat AKM markalı avtomat silahı, bir ədəd yivli of silahı, xeyli miqdarda mindən yuxarı müxtəlif çaplı patronlar, bir ədəd F1 əl qumbarası və avtomat sandıqçası aşkar edilərək istintaq əməliyyat qrupu tərəfindən götürülmüş. Faktla bağlı Axs rayon polis şöbəsinin əməkdaşları tərəfindən araşdırma aparılır. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları saxta pulların hazırlanması, əldə edilməsi və satılmasında təqsirli bilinən qrupun 3 üzvünü yaxalayıb. Saxlanılan şəxslərdən külli miqdarda 23.515 Azərbaycan manatı dəyərində saxta manat aşkarlanaraq götürülüb. Şamaxı rayonunda anadan olan 24 yaşlı Rüstəm Cəfərov, Ağzı rayon sakini 29 yaşlı Elnur Rəsulov və Qaradağ rayon sakini 24 yaşlı İlham Hüseynov keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində saxlandı. Elnur Rəsulov bildirib ki, tanışı İlham Hüseynovla birgə qabaqcadan əlbiri olaraq saxta manat hazırlamaq qərarına gəliblər. Onlar bu məqsədlə başqa bir tanışları Rüstəm Cəfərovu da ətraflarına cəlb ediblər. Pul kəsmək üçün lazım olan avadanlıqlar Rüstəm Cəfərovun Müşviqabad qəsəbəsindəki internet klubuna gətirilib və burada saxta manatlar hazırlanıb. Mənə məxsus olan internet klubda 2 nəfər şəxsə şərait yaratmışam ki, onlar orada saxta pul çıxartsınlar. Tanıdığım adamlar da gəlib yer istəyiblər, mən də vermişim. İlhamla bu pul kəsmək fikrinə düşdük. Nə maxbaratçısına getdik, Rüstəmlə xahiş elədik. İnternetin açarını aldı ondan, orada kəsdik. Saxta manatlar hazır.